Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, Latviyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Yuris Maklakovs və onun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Qonaqları Sumqayıtda gördüyündən məmnunluq hissi keçirən şəhər rəhbəri doğma Sumqayıtın yaranma tarixi, onun coğrafi quruluşu barədə ətraflı məlumat verdi. Bildirildi ki, Sumqayıtda son 3 ildə irimiqyası layihələr həyata keçirilərək mühüm nailiyyətlər əldə edilib. Bununla yanaşı, şəhərdə geniş abadlıq və quruculuq işləri aparılıb. Nəticədə Sumqayıt günü-gündən dəyişərək müasir şəhərə çevrilib. Cənubi Qafqazın əsas sənaye şəhərindən olan Sumqayıtda müxtəlif kimya müəssisələri fəaliyyət göstərib. Lakin Sovet Birliyi dağıldıqdan sonra bu zavodlar öz istismar müddətini başa vuraraq yararsız hala düşüb. Buna baxmayaraq, hazırda Prezident İlham Əliyevin tapşırıq və göstərişlərinə əsasən sözü gedən müəssisələrin yerində yeni kimya müəssisələri yaradılır. Sumqayıtda səfərdə olduqlarından böyük məmnun qalan və səmimi qəbula görə şəhər rəhbəri Zakir Fərəcova təşəkkür edən Latviyanın Azərbaycan fövqəladə və səlahiyyətli səfiri Yuris Maklakovs ölkəsinin Azərbaycanla bütün sahələrdə əməkdaşlığa xüsusi önəm verdiyini bildirdi. Sumqayıtda həyata keçirilən abadlıq və quruculuq işlərindən məmnun qaldığını ifadə etdi. Görüşdə qarşılıqlı əlaqələrin gələcək perspektivləri barəsində ətraflı fikir mübadiləsi aparıldı. Söhbət zamanı Azərbaycanla Latviya arasında mövcud əməkdaşlıqdan bəhs edilib, tərəflər arasında əlaqələrin bütün sahələri əhatə etdiyi vurğulanıb. Latviyalı diplomat bundan sonra da qarşılıqlı fəaliyyətin birgə əməkdaşlığın davam edəcəyinə ümidvar olduğunu bildirib. Görüşdə qarşılıqlı hədiyyə təqdim olundu. Sonda xatirə şəkli çəkdirildi. Daha sonra tədbir iştirakçıları Sumqayıt Dram Teatrında oldular. Qonaqlara məlumat verildi ki, teatr binası 1968-ci ildə yaradılıb. Sumqayıt teatrı müasir tələblərə cavab verəcək şəkildə əsaslı təmir olunub. Təmir və yenidən qurma işləri yüksək zövqlə və keyfiyyətlə aparılıb. 600 yerlik tamaşa və 100 yerlik akt zalı ən müasir avadanlıqla təchiz olunub. 360 dərəcə fırlanan səhnə tamamilə yenidən qurulub. Burada ən müasir səs akustika sistemi quraşdırılıb. Teatrın ekspozisiyasının daha cəlbedici görünməsi üçün milli arxitektura nümunələrindən istifadə edilib. Binada tamaşaları bədii və texniki cəhətdən yüksək səviyyədə tamaşaçılara təqdim etmək üçün müasir avadanlıqlar, işıqlandırma sistemi quraşdırılıb. Bu da öz növbəsində Sumqayıt sakinlərinin sənətin ayrılmaz hissəsi olan teatra marağının artmasına səbəb olub. Güylü Abbasova, Elbrus İsmayılov, Dünya TV.